Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Ukrayna Silahlı Qüvvələrinin Zaporojye vilayətinin ilə birlikdə Zatışya, Malinovka, Veseli, Zelini, Hay və Çervoni yaşayış məntəqələrini Rus işğalından azad ediblər. Yeniyavaz.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələri məlumat yayıb. Qeyd edək ki, daha əvvəl Ukrayna ordusunun Arlovo, Zagradovka, Köçübeyev yaşayış məntəqələrinə nəzarəti bərpa etdiyi barədə məlumat verilib. Naxçıvan Muxtar Respublikasının Bakı şəhərindəki daimi nümayəndəliyi Babək rayonunun Nehrəm qəsəbəsində məktəb binasının çökməsi ilə əlaqədar məlumat yayıb. Yeniyavaz.com xəbər verir ki, nümayəndəliyin yaydığı məlumatda deyilir. Naxçıvan Muxtar Respublikası Babək rayonunun Nehrəm qəsəbəsindəki 3 nömrəli tam orta məktəbdə 2022-ci il martın 1-dən etibarən yenidən qurma işləri həyata keçirilir. 2022-ci il 31 mart tarixində Nehrəm qəsəbəsindəki 3 nömrəli tam orta məktəbdə tikinti işləri aparılarkən binanın bir divarının çökməsi nəticəsində 3 tikinti işçisi həlak olub, bir nəfər isə xəsarət alıb. Aidiyyatı qurumlar tərəfindən hadisənin səbəbləri barədə araşdırma aparılır.